Yəni normal deyə bu insan, baxsan arvadı var, uşağı var, sevgilisi var. Nə bilim, işi, gücü, bədəni, boyu, buxunu, gücü, qüvvəti gedirlər homoseksuallə görüşürlər. Gedirlər geylə görüşürlər. Başa düşdün? Ə nə olub sizə? Kişi sizə ayıb də. Bir namussuz qeyrətiniz olsun. Allah bir qadın yaradıb, bir kişi yaradıb. İki qadın kişiyə lazımdır, iki qadına. Həm nəsil artmaq üçün, həm də ki, kişi ilə qadın bir-birinin tələbatlarını qarşılamaq üçün. Niyə iki dənə Adəm yaratmayıb? Və yaxud da iki dənə Həvva yaratmayıb birdən? Məsələn, bizdə Allah iki dənə lezbiyan yaradardı, iki dənə gey yaradardı da. Yəni, normal bir insan göndərib də bunu dünyaya. Özləri bilirlər, həcilər nədirlər, kimdirlər, özləri yaxşı bilirlər. İnan Allaha, özləri güzgüyə bağlı bilirlər ki, bu həci adı ona yaraşmır. Sadəcə gedirlər, yaxşı edirlər, Allahın evidir, hər bir müsəlmanın borcudur getmək. Amma Azərbaycanda 90% həcilərin 90% maşinlikdir, yalancıdır, alqaçdır, oğrudur, banditdir.